Vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərim. Yeni videomuzda xoş gördük hər birinizi. Ümid edirəm ki, hər biriniz yaxşısınız. İmtahana az qalsa da maksimum əlimizdən gələn köməyi sizə edirik hər həftə. Siz də dəstək üçün kanala abunə olmağı unutmayın. Bugün baxacağımız test 2016-cı ilin fizikadan 1-ci qrup 2-ci sınağının A variantının testləridir. Başlayaq. 26. Teta kənar bucağın hansı qiymətində maye tam isladandır? Maye 0 dərəcədə tam isladan olur, 180 dərəcədə isə tam islatmayan olur. 27. Link və tərpənən blokdan ibarət sistem qüvvədə neçə dəfə qazanc verər? Qüvvədə qazancı bilmək üçün biz qolların və yaxud da qüvvələrin nisbətinə baxa bilərik. Baxaq, burada deməli F qüvvəsi varsa, bu qolda da F qüvvəsi var. Diqqətlə baxsaq, deməli ki, burada 2F qüvvəsi var. 2F'in qolu 4 bölgüdür. Yazırıq 2F vurulsun 4 bərabərdir. Burada bir mg kütləmiz var, mg qüvvəmiz var, m kütləli cismin. mg'nin də 2-yə hasili, çünki bunun da qolu 2-dir. Dayaqdan 2 bölgü məsafədədir. Deməli, biz burada nisbəti tapsaq, F'in mg'yə və yaxud da mg'nin F'ə fərqi yoxdur. 2-nin 8-ə, bu da verir bizə 4-də 1. 4-də 1 olmağı 4 dəfə qazancı olmalıdır. Əslində mən yazmalıydım mg bölünsün F. Çünki biz belə demişik də, ya qüvvələrin, ya linkin tarazlıq şərti nədir? F1 L1 bərabərdir F2 L2. Biz F2-nin F1-ə nisbəti ya da L1-in L2-yə nisbəti qüvvə qazancını vermişik. Mən indi burada F2-nin yerinə F1 bölünsün F2 yazdım. Ona görə 4-də 1 çıxdı, amma bunu belə yazsaq 4 dəfə qazanc verir. Bu da olur 27-də B variantı. Gedək 28-ə. 28-də voltmetr və ampermetr dövrəyə necə, hansı halda düzgün qoşulmuşdur deyilir. Əvvəla biz bilirik ki, ampermetr həmişə dövrəyə ardıcıl qoşulur, voltmetr isə həmişə paralel qoşulur. Dövrədə işlədicimiz lampadır. Lampaya ardıcıl ampermetr, paralel voltmetr cavab olur C variantı. Burada məsələn A variantında voltmetr ardıcıl qoşulub, voltmetrin müqaviməti böyükdür, dövrədən cərəyan keçməz. B-də də ardıcıl qoşulub, D-də də voltmetr ardıcıl, ampermetr paralel tamamilə səhvdir və Y variantı da həmçinin ardıcıl qoşulubdur. Ona görə doğru oldu C. 29. Transformatorun ikinci dolağındakı sarğıların sayını dəyişmədən transformasiya əmsalını 2 dəfə kiçiltmək üçün nə etmək lazımdır? Transformasiya əmsalı K bərabərdir N1 bölünsün N2 şəklindədir. 2-ni dəyişmir, amma bu 2 dəfə azalmalıdır. Deməli ki, birinci dolaqdakı sarğıların sayı da 2 dəfə azalmalıdır. Belə bir variantımız varsa götürək, yoxsa gedək başqa şey axtarmağa. Dolaqdakı sarğıların sayını 2 dəfə azaltmaq D variantı. Əgər bu olmasa nə edərdik? Gərginliyə baxardıq, cərəyan şiddətinə baxardıq. Bu şəkildə axırı bir cavab tapmalıydıq. Amma bu var deyə qalan cavablara ehtiyac yoxdur baxmağa. 30. Metal rezistor və termistoru soyutsaq, ampermetrin göstərişi necə dəyişər? Əvvəla metal, deməli, metalların müqavimət temperaturundan düz asılıdır. Ona görə temperatur azaldıqca müqavimət azalar və I2-in göstərişi artar. Nəyə görə? Çünki cərəyanla müqavimət tərs asılıdır axı. Ona görə də cərəyan artdı buradan keçən. Yarımkeçiricinin müqaviməti temperaturundan tərs asılıdır. Yəni, mən bunu soyutsam, bunun müqaviməti artar. Müqavimətin artması nəticəsində bundan keçən cərəyan azalar. Demək ki, A1-in göstərişi azalar. Onda burada A2 artar, A1 azalar. Doğru cavab olur B variantı. 31. Elektron bir cins elektrik sahəsində potensialı 30 olandan 20 olan nöqtəyə gələndə potensial enerji necə dəyişir? Deməli, bizim elektrik sahəsi müsbətdən mənfiyə yönəlir və deyirik ki, sahənin istiqaməti potensialın azalma istiqamətindədir. Elektron da mənfidir. Tutaq ki, belə gəlibdir. Belə gəlibsə, burada potensial 30 idi. Gəlibdir 20 olan nöqtəyə. Potensial azalıbdır burada. Bəs potensial enerjimiz necə dəyişər? Baxın, mənfi yük mənfiyə doğru getdiyinə görə burada yavaşlayan hərəkət eləyər də, bərabər yavaşlayan hərəkət. Bərabər yavaşlayan hərəkətdə də cismin sürəti azalır. İndi burada da zərrəciyin sürəti. Zərrəciyin sürəti azaldığına görə kinetik enerjisi də azalacaq. Onda potensial enerji artacaq. Bəs nə qədər artar?
Y potensial bərabərdir Q kimi baxsaq, Q elektronun yüküdür 7, U nədir? Potensiallar fərqidir. Yəni 30-dan 20-ni çıxsaq 10 volt. Onda onlar 10 elektron volt artar. Doğru cavab olur C variantı. 32. Sarğacın induktivliyi 2 dəfə azaldıb, ondakı cəryan şiddətini 6 dəfə artırsaq, maqnit sahəsinin enerjisi necə dəyişər? Enerji bərabərdir L kvadrat bölünsün 2. İnduktivliyin 2 dəfə azalmağı enerjini də 2 dəfə azaldır. Cəryan şiddətin 6 dəfə artmağı bunu 36 dəfə artırır. 36 dəfə artıb 2 dəfə azalmaq nə deməkdir yekunda? 18 dəfə artmaq. 36 surətə 2 məxrəcə, bu da verir 18 surətə. Yəni 18 dəfə artmaq. Doğru cavab olur C variantı. 33. Hansı kəmiyyətlər vektorialdır? Təzyiq deyil, həcm deyil, elektrik sahəsinin intensivliyi və qüvvə. 2 variantdırsa 2, 5. Doğru cavab B variantı. 34. Bir cins maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən naqilin sürəti hansı ifadədir? Epsilon bərabərdir VBL-dir. Buradan da V-ni tapsaq, epsilon induksiya bölünsün BL. Doğru cavab B. 35. Hansı qrafik rəqs konturunda məxsusi rəqslərin tezliyi sarğacın induktivliyindən asılıdır? Newton düsturu 1 bölünsün 2pi, kök altında LC göründüyü kimi tərs asılı olacaq. C variantı doğru cavab. 36 artıq bizdə düşmür deyə proqramda yoxdur. Üfüqə bucağı altında atılmış cisimdir. Proqramdan çıxarılıbdır. Ona görə ona baxmırıq. 37. Başlanğıc koordinatları eyni olan iki cismin sürətin proyeksiyasına zamandan asıllıq qrafikləri verilmişdir. Hansı zaman anında cisimlər arasındakı məsafə ən böyük olar? Biz burada qayda kimi demişik ki, burada qısa şəkildə deyəcəm. Cisimlərin sürətləri bərabərləşən ana qədər, yəni T4 anına qədər cisimlər bir-birindən uzaqlaşır və həmin anda aralarındakı məsafə ən böyük olur. Həmin andan sonra nə edir? Bir-birinə yaxınlaşırlar. Deməli, T4 anında bunlar arasındakı məsafə ən böyük olacaq. Niyəsi isə yenə də dediyim kimi dərsdə izah eləmişəm. Onun niyəsini indi burada izah eləsəm vaxtımız çox gedəcək. Dərsimizdə iştirak edənlər bilirlər onun niyəsini. 38. Linzanın fokus məsafəsinin linzadan xəyala qədər olan məsafədən asıllıq qrafiki və biz dərsdə demişik ki, linzanın fokus məsafəsi F-dən D-dən asılı deyil, linzadan asılıdır. Linzanın növündən, onun qabarıqlığından, çöküklüyündən, əyrilik radiusundan asılıdır. Yəni 39. Mail müstəvi boyunca yuxarı qalxan cismə təsir edən sürtünmə qüvvəsinin istiqaməti. Cisim yuxarı qalxırsa, təbii ki, sürtünmə qüvvəsi ona hərəkətin əksinə təsir eləyər. Yəni A variantı doğru cavab. Riyazi rəqqasın rəqs amplitudunun vahidi, amplitud getdiyi yolda da belə deyək, orada yer dəyişmədir. Yer dəyişmədə metrdir vahidi. 41. Fırlanan təkərin kənar nöqtəsinin xətti sürətini dövr etmə tezliyinin asıllıq qrafikinə görə təkərin radiusunu hesablayın. V bərabərdir 2pi r n düsturuna görə r bərabərdir V bölünsün 2pi n. Bərabərdir V-nin 1/2 qiyməti 2 vurulsun 3 vurulsun 0/5, o da bərabərdir. Bunu 6 ilə aparsaq gedər 0/2, onda 2-nin 5-i 4 qalar. Doğru cavab olur 41-də Y variantı. 42. Bir cins maqnit sahəsində hərəkət edən yüklü zərrəciyin cızdığı çevirən radiusunun yükündən asıllıq qrafiki R bərabərdir NV böl QB düsturuna görə yükdən tərs asılı olacaq radius. 43. Bu izotopun beta mənfi çevrilməsi zamanı alınan elementin nüvəsində olan neytronların sayını hesablayın. Deməli, kuprum 29-64 beta mənfi çevrilməyə məruz qalır. Beta mənfi çevrilməyə məruz qalanda burada bir X nüvəsi alınır. Bir də nə alınır? Elektron, yəni -1, 0 alınır. İndi biz demişik ki, həm yük ədədi saxlanır, həm də kütlə ədədi saxlanır. Burada yük ədədi 29-dur. Bura -1-dirsə, burada olacaq 30. 64, bura 0-dırsa, elə burada 64 olacaq. Bizdə 64 nukleonların sayıdır, 30 isə protonların. Protonun sayı 30-dur, nukleonun sayı 64, neytronun sayını tapanda A-dan Z-i çıxırdıq. Bu da eləyəcək 64 çıxılsın 30, bərabərdir 34. Doğru cavab olur 43-də A variantı. 44. İçərisində qaz olan kolba maye manometr ilə birləşdirilib, kolba su olan qaba salındıqdan sonra manometrin göstərişi dəyişir. Hansı ifadə doğrudur? Burada fikir versək, birinci halda
Qazın həcmi bu qədərdir. Amma ikinci halda bax fikir verin, qaz daha da genişlənibdir. Baxın, bu qədər hissədə daha artıq yer tutub. Demək, suya düşəndən sonra qaz genişlənib. Deməli ki, suyun temperaturu çox olub ki, bunun temperaturu artıb. Biz deyirik ki, bütün cisimlər istir qaz olsun, istir bərk, istir maye fərq yoxdur. İstidən genişlənir. Bu da genişlənibsə, deməli istidən genişlənib də. Onda T də artıb. Deməli, bunun temperaturu artıb. Temperaturun artmağı birbaşa daxili enerjinin artmağı deməkdir. Daxili enerji temperaturdan asılıdır burada. Təzyiqi də artıb. Çünki manometrin qiyməti dəyişibsə, göstərişi dəyişibsə, demək təzyiq dəyişib. Burada təzyiq sabit qala bilməz. Bütün kəmiyyətlər dəyişib, sıxlıq da dəyişib, həcm dəyişdiyinə görə kütləsi artmışdır demək səhvdir. Sıxlıqla həcm orada bir-birini kompensasiya edir, kütlə dəyişmir. Çünki biz bura əlavə qaz salmırıq axı, kütlə dəyişmir orada. Amma daxili enerjinin azalmağı da səhvdir. Daxili enerji azala bilər, yalnız temperatur azalanda. Amma burada temperaturun artdığını biz görə bilirik. Çünki istidən genişlənibdir. Doğru cavab D. 45. Verilmiş kütləli cismin sürətini 4 dəfə azaltdıqda kinetik enerji mv kvadrat bölü 2 olduğuna görə V-lə kvadratik düz aslı V 4 dəfə azalanda kinetik enerji 16 dəfə azalar. Doğru cavab A variantı olar. 46. Xarici fotoeffekt zamanı düşən işığın tezliyi artanda fotoelektronların kinetik enerjisi və metaldan çıxış işi haqqında hansı ifadə doğrudur? Əvvəla onu deyək ki, çıxış işi yalnız katodun növündən asılıdır. Yəni, tezliyi artırmaqla çıxış işi dəyişməz. Y foton bərabərdir, Y kinetik üstəgəl A çıxış. A çıxış dəyişməz. Biz işığın tezliyini artıranda fotonun enerjisi artır. Bu da dəyişmir. Bu dəyişmirsə, fotonun enerjisi artsa, burada kinetik enerji də artacaq. Çünki kinetik bərabərdir. Y foton çıxılsın, A çıxış. Bu dəyişmir, amma bu artır. Azalan artırsa, fərqin də qiyməti artacaq. Ona görə Y kinetik artar, A isə dəyişməz. Y variantı doğru cavab. Bircins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar yerləşmiş naqildə cəryan şiddətini 3 dəfə artırdıqda, yəni E2 bərabərdir 3E1 olduqda, amper qüvvəsi 20 Newton artdı. F2 bərabərdir F1 üstəgəl 20 oldu. Bircins sahədir B-si dəyişmir. İnduksiya xətlərinə perpendikulyar, yəni sinus 90 dərəcədir. F bərabərdir IB ilə görə F ilə I düz asılıdır. Yəni, əgər cəryan şiddəti 3 dəfə artıbsa, deməli ki, F də 3 dəfə artıb. F həm 3 dəfə artıb, həm 20 Newton. İndi sol tərəflər bərabərdir, sağ tərəfləri bərabərləşdirsək, F1 plus 20 bərabərdir 3F1. Buradan 2F1 bərabərdir 20, F1 bərabər 10. Bizdən nəyi soruşur? Başlanğıc qiymət cavab olacaq 10. 48. Misdən hazırlanmış və kütləsi 0,5 kiloqram olan qazın 80 Selsi soyuduqda daxili enerjisi neçə kilojoul azalar? Daxili enerji istilik miqdarının deməli dəyişməsinə bağlıdır da. Burada istilik miqdarı nə qədər dəyişəcəksə, daxili enerji də o qədər azalar. İstilik miqdarı da soyuyanda Sm delta T'dir. Hesablayaq, 390 vurulsun 0,5 vurulsun 80 Selsi soyuyanda neçədirsə 80 Selsi dəyişib. Deməli ki, temperatur dəyişməsi də 80-dir. Bunu əgər biz hesablasaq, neçə eləyər? 39-u 4-ə vursaq, bura 40 eləyir. Axırını da 2-dən 0. 6, 3 yadda. Deməli, bizdən nə ilə soruşur cavabı? Kilojoul'la. Kilojoul olanda 15,6 kilojoul azalar. Doğru cavab belə olur. 49. Bir cins maye daxilində cisim bir vəziyyətdən iki vəziyyətinə gələndə hansı ifadə doğrudur? Cisim mayenin daxilində yəni mayenin daxilində olduğuna görə Arximed qüvvəsi artır, azalır, dəyişmir deyir burada bizə. Bu seçimləri veribdir. İndi baxaq. Görək hansı olacaq burada. Baxın, birinci halda cisim mayenin daxilində tamdır. Buna aşağı mg təsir edir, yuxarı Arximed. Və tam batdığına görə, tam batmaq yəni dibində yox, amma cismin hamısı mayenin daxilindədir deyə. Və batan V-yə bərabərdir deyə. F Arximed, rho maye, J V batan. İkinci halda da cismin bütün həcmi İkinci halda da Romaya JV batandır. Demək ki, Arximed qüvvəsi dəyişməz. Biri oldu 3. Bəs cismə göstərilən təzyiq qüvvəsi necə dəyişər? Baxaq. Cismə göstərilən burada təzyiq qüvvəsi
Nə tərəfindən olacaq? Maye tərəfindən. Maye cismi elə bil yuxarıda olanda təzyiq qüvvəsinin düsturu nədir? Rho, J, H, S. Nədən asılıdır? H-dan. Və burada dəyişən H-dır. Birinci halda cismə göstərilən təzyiq qüvvəsi cisimdən açıq səthə qədər olan hündürlükdür. İkinci halda cisimdən açıq səthəcən olan hündürlük bu H1, bu H2. H burada neynir? Artır. Demək ki, təzyiq qüvvəmiz də artacaq. Ona görə də 4. 3 ilə 4 burada doğru cavabdır. Və sonuncu testimiz 50. Elektrik tutumları verilib bizə. Gərginliklərə baxırıq. Hamısının sayısı eynidirsə, buna da bir C deyək, buna da bir C deyək, buna da bir C deyək. İndi burada U2-yə U veribdir. Yəni bunun gərginliyi U olarsa, biz uyğunluq seçməliyik. Təbii ki, üçüncüsündə də U olacaq. Niyə? Çünki axı bunlar bir-birinə paralel qoşulubdur. Paraleldə də U'lar eynidir. 3-ə U gedir. Onu yazırıq 3-ə. Yəni bura. 3-cü kondensatorun köynəklərində A'dır. Uyğun U'dur. İndi burada ümumi tutum U'dur. Düzdürmü? Bəs burada ümumi yük nədir? Tutum U deyil, üzr istəyirəm. Buradakı ümumi tutum paraleldir. U'lar eynidir, 2S'dir. Amma buradakı tutum S'dir. Burada da deməli yüklər ardıcıldır deyə eynidir də. Yəni bura Q'dürsə, bura düşən ümumi yük də Q olmalıdır da. Onda ümumi yük Q'dur. Bizdən nəyi soruşur? Bir dəqiqə baxım. Ancaq bizdən gərginliyi soruşur. Ancaq gərginliyi soruşursa, biz heç burada yükə girməsək də olar. Yükə sadəcə belə giririk ki, burada 2C vurulsun U'dur. Burada isə C vurulsun 2U olacaq da. Yük eynidir, ardıcıl birləşmədir. Elə bilin ki, bunu ilə bu ardıcıl birləşib də bir-birinə. Ardıcılda da yüklər eynidir. Yüklər eynidirsə Q bərabərdir CU düsturuna görə C ilə O bir-birindən tərs asılı qalacaq. Onda da burada əgər tutum C'dir, burada 2C'dirsə, U'lar tərs olacaq. Tutum böyük olan yerə U'dursa, tutum kiçik olan yerdə 2U olacaq. Demək ki, birinci kondensatorun köynəkləri arasındakı gərginlik 2U'dur. Mənbənin qütbləri isə ardıcılda nə edirdik? Toplayırdıq. 2U ilə U'nu toplayanda olacaq 3U. 3U da gedəcək bura. Yəni 1-də B variantı, 2-də A, 3-də də C. Doğru cavab bu şəkildə olacaq. Ümid edirəm ki, bütün testlər sizə aydındır və bu test izahlarından faydalanırsınız. Sınaq qrupumuza qoşulmaq istəsəz, mən burada yazdığım nömrəyə WhatsApp-da yaza bilərsiniz. WhatsApp-da yazsaz, mən sizi sınaq qrupuna əlavə edərəm və hər həftə göndərilən 3 sınaq qəbul testini bir neçə gün müddətində siz sərbəst işləyirsiniz. Ondan sonra video izahları göndərəndə isə yoxlayırsınız və bilirsiniz ki, nəyi bilirsiniz, nəyi bilmirsiniz. Bilmədiyiniz hissələri isə birlikdə möhkəmləndirdik. Videonu izlədiyinizə görə təşəkkür edirəm. Kanala abunə olmayan varsa, kanala abunə olmağınızı xahiş edirəm. Diqqətiniz və dəstəyiniz üçün minnətdaram. Yeni videoda görüşənə qədər hələlik.